Motosiklet sürücüsü olan patrul əzva protokol izleyicimiz qaynar xəttimizə video görüntü göndərərək bildirib ki, 5 fevral 18:30 radələrində Şeyx Məhəmməd Xiyabani küçəsində hərəkətdə olarkən 99HU084 dövlət qeydiyyat nişanlı avtomobilin sürücüsü qəfildən avtomobili arxaya hərəkət etdirib və onun motosikletini vurub. Bu zaman motosikletə maddi zərər dəyib və sürücü mobil nömrəsini verib və qısa zamanda vurduğu zərəri motosiklet sürücüsünün kart hesabına göndərəcəyini bildirib. Lakin bundan sonra motosiklet sürücüsü zərər vurana mesaj yazıb, zəng edib pulunu istəyərkən zərər vuran şəxs qaziyəm. Get kimə istəyirsən şikayət elə deyə bildirib. İnanırıq ki, səlahiyyətli orqanlar tezliklə bu məsələni həll edəcək. Qazi adına ləkə vurmağa çalışan şəxs həm də qanuni cəzasını alacaq. Gülnar Ələmdar qızı, Patrul.